Salam əziz tələbələr, mən magistraturada təhsil mərkəzinin məntiq müəllimi Tərlan Rızazadə. Bugün sizinlə Telegram kanalında paylaşdığımız 10 məntiq sualının izahına baxacaq. Birinci sualımız ovçu sualı olacaq, hər birimizin tanıdığı bir sualdır. Sadəcə biraz fərqli qayda ilə işləyəcəyik. Başlayırıq ovçu sualına. Əvvəla şərti oxuyaq. 5 dənə heyvan var, L, M, K, N, C və 7 dənə ağac var. Bu 7 ağacdan 5-ində hal-hazırda heyvanlar dayanıb. Onu qısaca qeyd eləyək. Baxırıq hardan başlayır. Ovçunu görən L zökənin. Yazırıq zökə. L. C çinarın arxasında dayanıb. Çinar. C. M palıdın. K şamın. Və M şabaldın arxasında dayanıb. Bunları biraz qısa-qısa yazaq. M şabaldın arxasında. Gizlənmək üçün daha iki yer. Fıstıq və küknar ağızlar var. Onları da kənardan qeyd edirik. Küknar. Daha sonra oyunun qaydalarından danışaq. Oyunun qaydaları başlayır buradan. Heyvanlar digər heyvanların gizləndiyi yerə keçə bilməz. Bu birinci qayda. Digər heyvanların gizləndiyi yerə keçə bilməz nədir? Yəni bir ağacın arxasında sadəcə bir heyvan dayana bilər və ya ağac boş qala bilər. İkinci qayda. Özünün axırıncı tərk etdiyi yerə qayıda bilməz. Bu bizə ən sonda lazım olacaq bu hissə. Və ovçu ilə yerini dəyişə bilməz. Ovçu ilə yerini dəyişə bilməz nə deməkdir? Yəni, məsələn, ovçu fıstıq ağacından şabald ağacına gəlirsə, M şabalddan fıstığa qaça bilməz. Onlar eyni anda iki ağac arasında yer dəyişmək edə bilməzlər. Bu şərtləri işlədərək ovçunun gedişlərinə uyğun heyvanları qaçırdaq. Bir növ qaçırtdı oynayacaq. Birinci gedişdə küknarın arxasına gəlir ovçu. Birinci gediş O1. Küknara yazdıq O1. Ovçunun gedişlərini nömrəliyirik ki, qarışdırmayaq. Küknara gəldiyi zaman hansısa heyvan qaçmalıdır mı? Xeyr. Çünki heç biri təhdid olunmayıb. İkinci gedişdə şabaldı yoxlayır. Şabalda yazırıq O2. Şabaldı yoxladığı zaman M qaçmalıdır. Hara qaçar? Təbii ki, boş ağaca. Buraya yazırıq M1. Buradan etibarən bütün gedişlərdə ovçunun nömrəsindən 2 çıxacaq. Səbəbini ən sonda deyərik. Üçüncü gedişdə cökəni yoxlayır. Yazırıq cökəyə 1, O3. L hara qaçar? 3-dən 2 çıxırıq O1-ə. O1-i axtarırıq. Buraya yazırıq L1. L-in birinci gedişi. Dördüncü gedişdə palıda yoxlayır. Palıda bir O4 yazaq. N hara qaçar? 4-dən 2 çıxırıq O2-yə. N1. N-in birinci gedişi. Beşinci gedişdə çinarı yoxlayır. Çinara bir O5 yazaq. C hara qaçar? O3-ə. Yazırıq C1. Altıncı gedişdə şamı yoxlayır. O6. K hara qaçar? 2 çıxırıq O4-ə. Yeddinci gedişdə yenidən palıdın ətrafını yoxlayır. Palıda bir O7 yazırıq. K hara qaçar? 2 çıxırıq ovçudan O5-ə. K-nın birinci gedişi idi, bu da oldu ikinci gedişi. Və 8-ci gedişdə fıstığın ətrafını yoxlayır. Fıstığa da bir yazırıq O8. M hara qaçar? O6-ya. M2. Heç ağacların adlarına baxmadıq, ancaq ovçu ilə işlədik. Və deyir ki, ovçunun 9-cu gedişində hansı heyvan şikara çevrilə bilər? Niyə məhz 9-cu gedişdə hansı heyvan şikara çevrilir? Daha öncə niyə çevrilmirdi? Çünki 9-cu gedişdə biz artıq burada qeyd etdiyimiz qaydanı işlədəcəyik. Mən O9-u harasa yazsam. Buradakı heyvan hara qaçmalıdır? Bayaqçı qaydaya görə 2 çıxsaq deyərik ki, O7-yə. Yəni, palda qaçmalıdır, düzdürmü? Bəs O7-yə kimlər qaça bilməz? Daha öncə burada olanlar, yəni K və N şikara çevrilə bilər. K ilə N, cavab 3-4. Bu sualın iki fərqli versiyası indiyə qədər düşüb. Ya soruşur ki, hansı heyvanlar şikara çevrilər, onu bu qayda ilə tapırıq. Ya da deyir ki, ovçu hansı ağacların ətrafını yoxlasa şikara əldə edər. Bunu necə eləyirik? Yenə eyni qayda ilə heyvanları tapıb, axırda soruşuruq. K ilə N hal-hazırda hansı ağacdadırlar? Baxırıq K, bütün sütunların ən sonuna baxacaq. K hal-hazırda bu sütunun sonundadır, N isə bu sütunun sonundadır. Deməli, ovçu çinarı və şabalıdı yoxlasa şikar əldə edir. Yəni, ağacla soruşsa sualın cavabı olur. Çinar və şabalıdı. Məsələn, yoxlayaq. Bura O9 yazdıq. K-nı hara qaçırdarıq? 2 çıxırıq O7-yə. K bura gələ bilərmi? Xeyr. Ona görə şikar edilir. Belə, bir də bunun atma üsulundan danışaq. Tutaq ki, imtihandasınız. İmtihandaykən yatıb qaldınız və ya deyək ki, vaxtınız çatmadı, digər suallara baxdınız ya da ovçu sualını görməyə gözünüz yoxdursa, o zaman necə qısa yoldan ata bilərik. Atma üsulu sadəcə şikar soruşulduğunda işə yarayır. Əgər bizdən şikarı soruşursa necə ata bilərik? Baxırıq nəyə? Deyir ki, 9-cu gedişdə saniyələr içərisində bir neçə variant atacaq. 9-cu gedişdə hansı heyvan şikara çevrilər? 9-cu gedişdə 7-ci gedişdəki ağacda olan heyvan şikara çevrilər. Baxırıq 7-ci gedişdə haranı yoxlayıb? Palıdır. Ən başda palıdda kim var idi? Palıdda N var idi. Deməli, cavablardan biri 100% N-dir. Bunu götürürük.
9-cu gedişdən 2 çıxdıq, 7-yə baxdıq. Bu ağacda bəri başdan olan heyvan N-dir. Cavabı da mütləq N, yəni mütləq 4 olmalıdır. 4 olmalıdırsa 3 dənə variantı atdıq. Bu da atma üsulu. Gerisi artıq qalır digər atma variantlarına ki, bunlar da statistik atma və s. üsulu ilə əvvəlki sualın cavabına baxaraq birini seçirik. Bu qədər. İndi isə gələk sualın izahında nəyə görə ovçunun yerindən hər dəfə 2 çıxırıq, ondan danışaq. Məsələn, ovçunun 8-ci gedişi burada L dayanmışsa, L qaçırdı o 6-ya. Niyə məhz o 6-ya? Çünki əgər ovçu bir heyvanın olduğu ağaca gedirsə, oradakı heyvan ovçu ilə yer dəyişə bilməyəcəyinə görə qaydalarla boş olan ağac tapmalıdır. Boş olan ağac hara olur? Ovçunun gəldiyi ağac. Ovçu bura gələndə onunla heç bir heyvan yer dəyişməmişdir deyə bir öncəki ağacı hər zaman boş olur. Və heyvan da məcbur qaçır bura. Tutaq ki, bura olsun O6, ovçunun 6-cı gedişindəki ağac. Bura olsun O7, bu da ovçunun O8-i. O8-i bura gələndə heyvan O7-yə gələ bilməyəcəyinə görə bir öncəki ağac həmişə boşdur deyə ora gelir. İndi deyək ki, heyvan getdi ora, ovçu gəldi bura. Ovçumuz dayandı O8-də. Ovçunun növbəti gedişi olacaq O9 və ovçu bura gələrkən buradakı heyvan, məsələn K, hara qaçmalıdır? Ovçu ilə yer dəyişə bilməyəcəyinə görə bir öncəki ağac boşdadır hal-hazırda, gedəcək O7-yə. Yəni sırf yer dəyişmək olmaz qaydasına görə hər zaman ovçudan heyvandan bir çıxırıq, daha sonra ovçudan da bir çıxırıq. Elə bu birbaşa ovçudan iki çıxmaq deməkdir. Bu qədər. Keçək növbəti suala. İkinci sualımız aşkar operatorlar mövzusundandır. Aşkar operatorlar mövzusunun çox basit bir qaydası var. Operatorun, hətta deyərdim ki, tək qaydası budur. Operatorun solunu soluna, sağını sağına bərabər edirik. Operatorun solunda nə verilib? 14. Solunda nə verilib? A plus 4. Deyirik ki, A plus 4 bərabərdir 14-də. O zaman A nə çıxır? 10. Daha sonra sağını sağına eyni qayda ilə bərabər edək. Sağ tərəf 8-dir, sağ tərəf B çıx 7-dir. 8 B çıx 7-yə bərabərsə B nə eləyər? Mənfini digər tərəfə keçirdəndə B olacaq 15. A-nı tapdıq 10, B-ni tapdıq 15. Yerinə qoyaq. 10 vur 15 bölünsün. A çıx 4. A 10 idi. Ondan 4 çıxdıq da 6. İxtisarlarımızı aparaq. Bunlar 3-ə ixtisar gedər. 5 qalar, 2 qalar. 50 bölü 2, cavab 25. Növbəti sualımız sahə sualıdır. Sahə sualını işləmək üçün əvvəla bəzi fiqurların sahə düsturlarını yazacaq. Sonra isə düstur işlətmədən yazacaq. Başlayaq. Birinci görürük burada trapesiya var. Yazaq S trapesiya. Trapesiyanın sahəsi çox basit dərsində oturacaqları cəmi, 2 dənə oturacağı var trapesiyanın, onlara A plus B deyək. Oturacaqları cəminin yarısı vurulsun hündürlüyüdür. Buna bəzən orta xəttin hündürlüyü hasil də deyirik. Baxaq oturacaqlarına, buradan bura qədər bir oturacaq. 4, 4 xana, bu isə 6 xana. Hündürlüyü nə qədərdir? 1. 4, 6, 1 yerinə qoyaq düsturda. 4 üstə gəl 6 eləyər 10, 2-yə bölsək 5. Haşa vursaq, yəni hündürlüyünə vursaq, cavab elə oldu 5. Deməli, bu trapesiyanın sahəsi 5 imiş. Onun eynisini aşağıda da görürük. Yerinə qoyaq, 5. İkinci olaraq bilməliyik, 3 bucağın, sahə düsturunu. 3 bucağın sahə düsturu 2-də 1 AH-dir. Yəni, oturacağı ilə hündürlüyü hasilinin, ona belə yazaq, A vurulsun H, A. Oturacaq və ona çəkilən hündürlüyü hasilinin yarısı. Bunları da işlədək, iki fərqli yerdə işlədəcəyik. Burada iki fərqli üç bucaq nümunəsi var. Birinci deyək ki, bu üç bucağı tapaq. Gördüyümüz üç bucağı. Oturacağı nə qədərdir? 2 xana. Hündürlüyü, o da 2 xana. 2 vur 2, bölünsün 2. Neçə eləyər? 2 vurulsun 2, böl 2. Cavab elə elədi, 2 santimetr kvadratı deyək buna. İçərisində 2 yazırıq, onda bu da 2-dir. Bir də belə bir üç bucağımız var. Düz bucaqlı üç bucaq. Bunun da oturacağı 1. Hündürlüyü isə 2-dir və ya katetləri deyək, 1 və 2-dir. Onun sahəsi nə olar? S 3 bucaq bərabərdir. 1 vurulsun 2, böl 2, A vur H böl 2. Bunun da sahəsi etdi 1. Yerinə qoysaq 1-ləri, bunlar hamısı 1 olur. Sonda bunları toplayırıq. 5 vur 2, 10, 12, 14, 15, 16, 17, 18. Cavab oldu A variantı. Keçək indi bunun düstursuz həllinə. Düstursuz həlli açığı məsləhət görmürəm. Sadəcə imtihanda mən düstur öyrənmək istəmirəm deyən tələbələr üçün gəlir bu hissə. Baxaq. Belə bir, yenə də düstursuz da olsa bir düstur yazacaq. Tam üstə gəl. Yarım böl 2.
Tam rənglənən xanaları birinci sayırıq. Neçə dənə tam rənglənən xana var? 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 dənəsi tam rənglənib. Baxın, buradakılar tam rənglənən xanalar deyil heç biri. 8 dənə tam var. 8, üstə gəl. İndi yarım rənglənən, yəni içərisində az da olsa rənglənmiş hissə olan bütün xanaları sayaq. 1, 2, 3, 4. Baxın, bunlar da rənglənib. 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Sadəcə sayırıq. 14, 15, 16, 17, 18, 19, 20 dənə də içərisində az da olsa qara rəng olan xana saydıq. O 20 də oldu yarımların sayı. Bölək 12-yə. 8 üstə gəl 20 böl 2. Cavab 18. Yenə də eyni cavabı alırıq. Bu üsul hər zaman işləmir. Xüsusilə nə zaman işləmir? Əgər bir xana daxilində iki fərqli yerdə qaralanma görsəniz, yəni məsələn bu tipli, artıq bu üsul keçməyəcək. Amma əksər suallarda, xüsusilə də qəbula düşmüş əksər sahə suallarında bu üsulla da cavabı ala bilərsiniz. Baxırıq dördüncü sualımıza. Bu sual ehtimal nəzəriyyəsinə aid bir sualdır. Ehtimalı işdən kimi qorxub keçməyə sualı. Deyir ki, 4 oğlan və 2 qız bir cərgədə qızların yanaşı durması şərti ilə düzülür. Bu şərt deyək ki, yoxdur. Qızların yanaşı durması şərti yoxdur. O zaman nə baş verərdi? 4 oğlan, 2 qız bir cərgədə neçə cür düzülə bilər? Baxırıq toplam adam sayına. 6 nəfər. 6 nəfər neçə cür düzülər? 6 faktorial. Sualın cavabı olacaqdır 6 faktorial. Amma indi bir şərt verib. Qızlar yanaşı durmaq istəyir. Nəzərə alaq o şərti. 4 dənə oğlan, 2 dənə də qız. Qızlar yanaşı dursun. Qızları bir-birinə bağladıq. Burada toplam neçə nəfər var? Əgər yanaşı durma şərti verib və onları biz bir qutuya aldıqsa, sayanda onları bir nəfər sayacağıq. 1, 2, 3, 4, toplam 5 nəfərimiz var. 5 nəfərin öz arasındakı daxili yer dəyişmə sayı olacaq 5 faktorial. Ən sonda bu 5 faktorialı vururuq qızların öz arasındakı daxili yer dəyişməsinə. Niyə görə? Çünki onlar bir-birinə bağlamışıq, bir qutunun içərisinə almışıq. Oldu 2 faktorial. Bərabərdir. 5 faktorial 120, 2 faktorial isə 2. 120 vurulsun 2. Cavab 240. B variantı. Sualın biraz fərqli formasına baxaq. Tutaq ki, bizə deyəcək ki, 4 oğlan 2 qız bir cərgədə dayanır. Bu dəfə oğlanlar yan-yana dayanmaq istəyir. Yəni, qızlar əvəzinə, bunun əvəzinə oğlanlar desə nə edərdik? Yenə eyni qayda ilə 4 oğlan 2 qız yazırıq yan-yana. Oğlanları mı yan-yana qoyacağıq? Oğlanları alırıq bir qutuya. Neçə nəfər görürük? 1, qutunu 1 sayırıq. 2, 3. Oldu 3 faktorial. Vurulsun qutunun içindəkilər 4 faktorial. 4 faktorial. 3 faktorial eləyir 6. 4 faktorial eləyir 24. 6 vur 24 cavab 144 olardı. Bir də daha fərqli versiyasına baxaq. Tutaq ki, oğlanlar hamısı deyir ki, biz yan-yana duraq. Qızlar da eyni şəkildə deyir ki, biz də yan-yana duraq. Yəni sırada dayanırlar. Oğlanları da yan-yana qoyacağıq, qızları da. Görək, elə olanda həllimiz necə olar? Əgər 4 oğlan biz yan-yana duraq deyirsə və 2 qız da biz də yan-yana duraq deyirsə, bunları bir qutuya alırıq. Neçə nəfər görürük? Qutular sayıq ancaq. 1, 2. 2 nəfər var. 2 faktorial. Qutunun içində neçə nəfər var? 4 nəfər. 4 faktoriala vururuq. Bu qutuda neçə nəfər var? 2 nəfər. 2 faktoriala vururuq. Bu qədər basit. Adam sayı faktorial vurulsun. Birinci qutudakıların sayı faktorial vurulsun. İkinci qutudakıların sayı faktorial. Oldu. 2 vur 24 vur 2. Cavab eləyər. 4 vur 24, 96. Sualın üç fərqli versiyasına baxdıq. Keçək növbəti suala. Beşinci sualımıza baxaq. Deyir ki, 38 nəfərlik bir qrupda ingilis dilini bilən tələbələrin, bunu kənara çəkək. İngilis dilini bilən tələbələr fransız dilini də bilirlər. Lakin alman dilini bilmirlər. Burada dayanırıq. Artıq bu hissədə biz bilməliyik ki, Venn diaqramı ilə işləməliyik. Həm də ingilis, fransız və alman. Üç dairənin birləşməsindən bir Venn diaqramı çəkirik. Adlandıraq. Bu tərəf olsun ingilis dili, bu tərəf olsun fransız, bu da alman. Deyir ki, hardaydı o cümlə? İngilis dilini bilən tələbələr fransız dilini də bilirlər, lakin alman dilini bilmirlər. Bu nə deməkdir? İngilis dilinin dairəsinə baxırıq. İngilisi bilənlərin hamısı fransızı da bilsin, yəni ortada olsun. Bu o deməkdir ki, artıq sadəcə ingilis dili bilənlərin sayı sıfırdır. İngilisi bilən kim varsa, hamısı fransızı da bilir və hamısı almanı bilmir. Deməli, ingilisi bilənlərin hamısı hara yığılıb? Bu xanaya yığılıb. İngilisi bilən fransızı da bilir, almanı isə bilmir. Onda biz bunların rahatlıqla hamısını sıfır yaza bilərik. Yəni, ingilis və almanı bilən sıfırdır.
Hər üç dili bilən sıfırdı, sadəcə ingilisi bilən sıfırdı. Əgər sən ingilis dilini bilirsənsə, deməli fransızı da bilirsən, almanı bilmirsən. Belə bir şərt veribsən. Üç xanaya sıfır yazdıqdan sonra keçək. 14 nəfər yalnız fransız dilini bilir. Yalnız fransız dilini bilənlər hara yazılır? Yalnız fransıza düşən hissəyə. 9 nəfər yalnız alman dilini bilir. Yalnız almana yazdıq 9 nəfər. 5 nəfər həm fransız, həm də alman dilini bilir. 5-i də yazdıq həm fransız, həm almana. Bütün xanalar dolduqdan sonra baxaq görək nə soruşur. İngilis dilini bilənlər ən çoxu neçə nəfər ola bilər? Normalda bura qədər gəlib, deyərik ki, sinifdə toplam 38 nəfər var idi qrupda. Və xanalardakı sayıları toplasaq 14, 5, 9, cəmi eləyir 28 nəfər. 38-dən 28 çıxıb cavabı zətən 10 yazarıq. Bu düzdür. Sadəcə, niyə görə ən çoxun soruşur? Ən çoxu. Əgər cavab 10-dursa, standart vahid cavab varsa, niyə görə ən çoxun soruşur? Çünki Venn diaqramı ilə işləyəndə bu şərti də nəzərə almalıyıq. Dili bilməyən də ola bilər. 38 nəfərlik qrupda çöldə qalanların sayına biz 0 deyəndə cavab 10 çıxır. Desək də ən azı neçə nəfər ola bilər? Ən azı sualının cavabı olardı, artıraq özümüzdən F variantı, 0. Necə 0? 28 nəfər yazdıq, 10 nəfər də çölə yazardıq, heç bir dil bilməyənlər. Deməli, bizə ən çoxu deyir deyə, biz heç bir dil bilməyənlərin sayında 0 götürürük, cavab çıxır A variantı. Baxaq 6-cı sualımıza. 6-cı sualda deyilir ki, imtihanda iştirak edən tələbələrdən 30 nəfəri imtihan biletindəki 3 sualdan ən az 2-sini, 20 nəfər ən çoxu birini, 45 nəfər isə ən çoxu ikisini yazıb. Bu bir növ mətnin məntiqi təhlili sualıdır. Analiz eləyək görək əslində bizə nə demək istəyib. Deyir ki, 3 sualdan ən az 2-sini yazanlar. 30 nəfər 3 sualdan ən az 2-sini yazıb. Ən azı 2-sini yazmaq nə deməkdir? Yəni bu adam ya 2-sini yazıb ya da hər üçün yazıb. Yəni düşünün ki, bir sinifə girirsiniz və deyirsiniz ki, 3 suallıq imtahanda ən az 2-sini yazanlar ayağa qalxsın. Kimlər qalxar? Ya 2 sual yazan ya da 3 sual yazan. Çünki bunlar ən az 2-sini yazıb. Biri götürə bilmərik. Deməli, 2 və 3 yazanların sayı toplam 30 nəfərdir. 30 nəfər. 20 nəfər ən çoxu birini. Ən çoxu nədir? Maksimum. Maksimum 1 sual yazıb. Bu o deməkdir ki, ya heç yazmayıb, ya da maksimum bir dənəsini yəni, yazıb. 2 sual yazanlar artıq, 3 sual yazanlar burada getmir. Ən çoxu birini yazanların sayı 20 nəfərdir. Bunu da qeyd elədik, 20 nəfər. Və son şərt 45 nəfəri ən çoxu ikisini yazıb. Ən çox ikisini nə deməkdir? Maksimum 2 dənə. 3-ü götürməyəcəyik. 0, 1 və 2 yazanlar. Ən çoxu ikisini yazanların sayı oldu 45 nəfər. Bu qeydləri aparandan sonra məsələni bura qədər həll etdik. Görək nə soruşur. Neçə nəfər yalnız 2 sual yazıb? Deməli, baxırıq, 2 və 3 yazanların sayı 30-dur, 0, 1 yazanların sayı 20-dir, 0, 1, 2 yazanların sayı 45. Bizdən soruşur ki, 2 yazanların sayı neçədir? Düşünün ki, sinifdə 0, 1 və 2 yazanlar ayağa qalxıb, 45 nəfər ayaq üstədir. Və siz deyirsiniz ki, 0 və 1 sual yazanlar, yəni heç yazmayanlar və birini yazanlar, otursun. 20 nəfər oturdu aşağı. Kimlər qalar ayaq üstə? 2 sual yazanlar. Yəni 45-dən 20 çıxırsınız. Cavab 25 nəfər oldu 22 sual yazanlar B variantı. Bəs yaxşı bu şərti niyə vermişdi? Bu şərt burada bir növ çaşdırıcı şərtdir. Bizim bu şərti işlətməyimiz üçün bizdən 3 sual yazanların sayı soruşmalı idi. O zaman nə edərik? 012-dən 01-i çıxırıq. Yəni 45-dən 20-ni çıxırıq. Cavabı alırıq yenə də 25 nəfər. Bu oldu 2 sual yazanlar. 2 sual yazanların sayı 25-dirsə 3 sual yazanların sayı neçə olar ki, toplamı 30 olsun? 30-dan da 25 çıxırıq. 3 sual yazanları tapırıq. Amma bizdən bunu soruşmadığına görə keçək imtahanda vaxt itirməyək bunlar üzərinə. Baxaq 7-ci suala. 2023-ün qəbul sualı olub. Deyir ki, 100 nəfər qadından 83-ünün ağ köynəyi, 77-sinin qara ayaqqabısı, 62-sinin papağı, 95-nin isə bel çantası var. Bu sual əslində qəbulda biraz daha fərqli şərtlə idi. Orada deyilirdi ki, alış-veriş mərkəzinə girən 100 qadın 83 köynəyi alır, 77-si ayaqqabı və s. Yəni, mahiyyət olaraq eynidir. Deyir ki, ən az neçə qadın bu əşyaların hər dördündən alar. Başlanğıc olaraq biraz çətin görünə bilər, amma əslində bunun da çox rahat bir həlli var. Danışacağıq, alınan bütün əşyaların sayından toplam neçə əşya mağazadan alınıb? 83 köynək alınıb, 77 ayaqqabı alınıb, 62 papaq və 95 ədəd çanta. Görək, toplam neçə əşya alınıb? 3, 7, 10, 17, 7 yazırıq bir yadda, 15, 15, 30, 31. Toplam 317 dənə əşya alınıb. İndi deyək ki, 100 qadın, düzülüblər burada hamısı sıraya. Biz deyirik ki, bu 100 qadın
Hər əsi bir əşya aldı. Toplam neçə əşya alınmış olur? 100 vur 1. Düzdür mü? 100 əşya. Amma bizim 317 əşyamız var. İndi bunların hər əsi 2 əşya alsa. Elədi 2 vur 100. 200 dənə əşya alıb. Hər əsi 3 dənə əşya alsa. 100 vur 3. Elədi 300 əşya. Sanki 300 əşyamız hal-hazırda gedib. Və bütün qadınların hər əsi 3 dənə əşya alıb. Buradan 300-ün çıxaq. Əlimizdə neçə əşya qaldı? 17. İndi biz bu 17 dənə əşyanı hansı qadına versək, artıq onda 4 əşya olmuş olur. Və bizdən də soruşurdu ki, ən az neçə qadında bu əşyaların 4-ü də var. Ən az 4 əşya daşıyan qadın sayını tapmaq üçün digərlərinə ən çox vermək lazım. Yəni 3-3 vermək lazım. Bu 17 dənə də dediyimiz kimi kimə versək artıq o olacaq? Deyək burada 17 nəfər. 4 əşyalı cavab olur 17 B variantı. Məsələn, bu sualı belə verə bilərdi. Deyər ki, 100 nəfər qadından buradakı sayıları verər. Deyək ki, birini də artıraq özümüzdən 98. 98 dənə də məsələn şərf aldılar və bu əşyaların 5-indən də alar. O zaman nə olar? Gəlin 98-i də gələk bu 317-nin üstünə. Toplam sayı neçə eləyər? 415 edər. 415 əşyaya görə, baxaq görək, ən az neçə qadın bu əşyalardan 5-ini də alar. O zaman nə edərik? Yenə 100 qadın var. 5 əşya alanların ən az sayını istəyir. Onda 4 əşya alanları maksimum götürürük. Hamısına 4 əşya veririk. Neçə əşya gedər? 100 qadın hərəsi 4 əşyadan. 400. 415-in içindən 400-ü atırıq. Qalır 15. Artıq bu 15 dənə əşyanı kimə versək olacaq? 5 əşyalı. Deməli, tapma üsulumuz nə oldu? Bütün əşyaların sayını topladıq. 4 əşyanın maksimum sayını istəyirsə, 3 vurulsun 100-ü, yəni 310 içərisindən atdıq. Yerdə qalan 17 bizə verdi düzgün cavabı. Bu qədər. Baxaq 8-ci suala. 8-ci sualda yan-yana verilmiş şifroqramlar görürük. Həll eləyək, uyğunlaşdırmanı tamamlayaq. Necə yanaşarıq? Bizə verilən şərtlər. Zaten ulduzları bilirik ki, ulduzlar bir-birindən fərqli rəqəmlər ola bilər. Yəni, 4 dənə ulduzun yan-yana olması, 4 dənə deyək ki, A hərfinin yan-yana olması ilə eyni şey deyil. Bu, o deməkdir ki, eyni rəqəmlər olur. Amma ulduzlar o deməkdir ki, eyni də ola bilər, müxtəlif də. Deməli, bunlar bizə heç bir şərt vermir. İşimiz 1936 iləndir. Bu nə zaman alınır? 6-6 vurmada K-nı KLK-ya vuranda alırıq 1936. K-nın yerinə özümüzdən rəqəmlər qoyaq. 1-i 100 neçəyə vursaq 1900 alınar mı? Təbii ki, yox. 2-ni 200 neçəyə vursaq 400, haradasa 400-500 civarı bir şey yenə alınmaz. 3-ü 300-ə vursaq 900 neçə. 4-ü 400-ə vursaq 1600. Yaxınlaşdıq. K-ya 5 qoyanda isə 5 vur 500 getdi, 2500-ü də keçdi. Ona görə K-nın qiymətini tapmış olduq. 4. K-nı 4 tapandan sonra L-i tapmaq çox basit. 1936-nı 4-ə bölərək KLK-nın birbaşa qiymətini ala bilərik. 1936 bölünsün 4. Bu da eləyər, çubuqlu bölməyə ehtiyac yoxdur əslində. 484 edər. KLK oldu 484. K 4, L 8 olarsa cəmi 12, hasili 32. Cəmi 12, hasili 32. 1-ə getdi, A ilə D. Keçək 2-yə. Burada 504 nədir? Yenə ulduzlarla işimiz yoxdur. 504-ü necə alırıq? K-nı KLK-ya vuraraq. Yenə K-ya qiymət verək. 1 vur 100 neçə. Yenə bizə 100 neçə verər. Yəni KLK-nı verər birbaşa, o deyil. 2 vur 200 neçə eləyər 400 neçə, yaxınlaşdı bura. 3 vur 300 mümkün deyil, getdi 900-ü keçdi. Deməli, K-nın qiyməti 2-dir. K-nı 2 tapan kimi yenə 504-ü 2-yə bölək, eləyər 252. 252. Deməli, K2, L5-dir. Cəmi 7, hasili 2 vur 5, 10. Cəmi 7, hasili 10. Cəmi 7, Y-dədir, hasili 10. B-dədir, 2-yə gedəcək B və Y. Gələk 3-ə. Əslində, biraz burada bəzən tələbələr tələsir. Deyir, 1 AD, 2 B7 isə 3 avtomatik C-dir. Bunu etməyək, çünki dimin son sınağında da gördük ki, C, A, A tipli hallar da yaşana bilir. Yəni, burada 1 AD, 2 B-yə, 3 də təzdən B-yə falan ola bilər. Ona görə bütün sualları tam şəkildə işləmək lazım. Baxırıq, burada 1775-i necə alıb? L-i vurub K, L, L-ə. Hə, burada artıq qiymət verə bilmirik. L-ə qiymət versək, L vur K. K başqa bir şeydir. Və yax, ədədlərin kvadratını tapırdıq. İndi isə fərqlidir. Bunu necə eləyərik? Son rəqəmdən. L-i, son rəqəmi L-dir. Nəyi özünə vuranda sonu 5-lə bitir? Nəyin kvadratı 5-lə bitir? Təbii ki, sadəcə 5-in kvadratı. Deməli, L mütləq 5-dir ki, 5 vur 5, sonu 5-lə bitsin.
L5 olduqdan sonra yenə eyni qayda 1775-i 5-ə bölərik. O da eləyər 355. Deməli K3 L5 oldu. Cəmi 8, hasili 15. Cəmi 8 var mı burada? Var. Hasili 15-i verməyiblər. Həqiqətən də bu C imiş. Amma yenə də deyirəm, bunu axıra qədər işləmək lazım. 1AD, 2B-yə, 3 təzədən B və ya A və ya D hər hansı bir şey çıxa bilər. Baxıq 9-cu suala. 9-cu sualda deyilir ki, rəqəmləri eyni qaydada təkrarlanan 666 rəqəmli 274851, 274851, baxırıq ki, bu 6 dənə rəqəm təkrarlanır, 274851 ilə də bitir. Həmin bu ədədin yazılışındakı 368-ci rəqəmdən solda yerləşən bütün cüt rəqəmlərin cəmini tapın. Görək necə taparıq. Birinci fikirləşək, 368 nömrəli rəqəmdən soldakıları istəyirsə, bizə bu ədədin 666, 888, 1200 rəqəmdə olmasının bir aidiyyatı varmı? Təbii ki, yoxdur. Əgər 368-dən çoxdursa, neçə olur olsun, bizə zaten 368-dən sol lazımdır. Ona görə bu şərt heç bir şey yaramayacaq. Baxaq indi nəyə? 6 dənədən bir təkrarlanırsa, 368-ci rəqəmə qədər neçə dənə təkrar var? Yəni, neçə dənə 2, 7, 4, 8, 5, 1 təkrarı var? 368-i bölərik 6-ya. 36-ın içində 6 dəfə, çıx 36, 0, 8-də də 1 dəfə. Deməli, 61 dəfə, onu da çıxsaq, qalıqda qalır 2. 61 dənə təkrar var. Yəni, bu ədədin içərisində 61 dənə 2, 7, 4, 8, 5, 1 var və 2 dənə də qalıq qaldı. O qalıq nədir? 61-dən sonra işlətdik 366 dənə rəqəm. Burada bitdi deyək. 367-ci rəqəm, 368-ci rəqəm. 368-ci rəqəm nə imiş? 7. Və 368-ci rəqəmdən solda nə dayanıb? 2 dayanıb. Deməli, biz 366-cı rəqəmə qədər bu 61 düzülüşün içindəki cütləri toplayacağıq. Daha sonra üstünə bir də bu 2-ni gələcəyik. 367-ci rəqəmi. Toplayaq. Bir düzülüşün içində cütlərin cəmini neçə eləyir? 2 var, 4 var, 8 var. 2 üstə gəl, 4 üstə gəl, 8 eləyər 14. Və 61 dənə belə düzülüş var. 14 vur 61. Cavab eləyər 854 ədəd. 854 eləyir, bəli. Son olaraq, bu axırdakı ikini də nəzərə alırıq. Çünki dediyimiz kimi 366-dan sonra 367-ci rəqəm, 368-ci rəqəm. 7-dən solda yerləşənlər içərisində bir dənə də 2 var. 2-ni də gəlsə üstünə 856 edər. Cavab B variantı. Keçək 10-cu suala. 10-cu sualımız şifrələr mövzusuna aid bir sualdır. Basit bir sualdır, sadə bir şifrələmə var. Görək necə həll edirik. Bunu bəzən götürüb üzərində yazırlar. Məsələn, axtarırlar 1AT, deməli sözümüzün birinci hərfi, K hərfi AT ilə işarə olunub. Sonra baxırlar 2ES, ikinci hərf O hərfi ES ilə işarə olunub və s. Bunlar tamamilə imtihanda vaxt itkisidir. Ən sürətli işləmək yolu nədir? Yuxarıya fikir vermədən birbaşa soruşulana baxmaq. Biz bu sual işarəsini hərf-hərf bircə-bircə tapacaq. Baxırıq birinci nəyə? 1ES. Sözümüzün birinci hərfi ES ilə işarə olunub. ES-ını başqa yerdə axtaraq. ES harada gözümüzə dəyir? Aha, burada. Deməli, bu sözün ikinci hərfi nədirsə? ES. Bizim sözümüzün də birinci hərfi O olacaq. İkinci hərfi nədir? O hərfi. Yazdıq O. Sonra baxırıq 2-yə. Burada ikinci hərfi axtaraq. 2AT. Sözümüzün ikinci hərfi AT ilə işarə olunub. Gedək AT-ni hardasa axtaraq. AT harada var? Məsələn, burada. Bu sözün birinci hərfi bizim sözün ikinci hərfidir. Birinci hərfi nədir? K. Yazdıq K. Baxaq 3-ə. 3BC. Üçüncü hərfimiz BC ilə işarə olunub. Görək BC başqa harada var? Yuxarılarda BC-ni axtarırıq. BC yoxdur. BC olmayanda nə edirik? Bura bir dənə xətt qoyuruq. Demək ki, bizim üçüncü hərfimiz yuxarıdakı sözlərin içərisində işlənməyən bir hərfdir. Keçək 4-ə. 4YE. Dördüncü hərfimiz YE ilə işarə olunub. YE başqa harada var? Baxarıq bu sözün 6-cı hərfi. Kombaynın 6-cı hərfi nədir? K, O, M, B, A, Y. Y-ni götür deyordu. 5. 5 TO. TO harada var? TO var mı burada? Var. 5 TO. Kombaynın 5-ci hərfi ilə buradakı sözün də 5-ci hərfi eynidir. Kombaynın 5-ci hərfi A. Əslində cavab çıxıb, amma davam eləyək. Cavab əslində ilk hərfdən çıxmışdı. Baxaq sonra 6-cı hərfimizə. 6-cı hərf DT ilə işarə olunub. DT harada var? Burada 4. Deməli, bizə lazım olan 6-cı hərf kombayn sözünün 4-cü hərfidir, yəni B hərfi. Son hərfə də baxırıq. Son hərfimiz 7 OR. Yuxarıda OR var mı? OR yuxarıda yoxdur. O deməkdir ki, burada da başqa bir hərf var. Amma bunlar bir-birindən fərqlidir.
Bu düzülüşə uyğun olan tək variant zaten Y variantıdır. Sona qədər yazdıq ki, qaydanı tam şəkildə bilək. Bu tipli suallarda yuxarıya baxaraq qətiyyən vaxt itirmirik. Birbaşa cavabdan başlayıb lazım olan hərfləri yerinə qoyuruq. Bu qədər. İmtihanla bağlı bir şey deyim. Qarşıdan gələn imtihanla bağlı. Bayram təbii ki, naxşalı. Bu qədər. Dinlədiyinizə görə təşəkkürlər. Suallarınızı yorumlar bölməsində qeyd edə bilərsiniz. Hər birinizə imtihanda uğurlar.